Salam olsun izləyən hər kəsə. Gəlin sadə sintaktik təhlil nümunələrinə, yəni cümlə üzvlərinin tapılmasına baxaq. Balaca Ömər qənddandakı konfetləri yedi. Əvvəlcə mütləq sintaktik təhlil edən zaman xəbərdən başlamaq lazımdır. Nə etdi? Yedi. Bu xəbərdir. Altından iki düz xətt çəkilir. Kim yedi? Konfetləri kim yedi? Ömər yedi. Ömər cümlənin mübtədasıdır, iş görəndir. Hansı Ömər yedi? Balaca Ömər. Ömərin əlamətini bildirir. Deməli, bu təyindir. Altından dalğalı xətt çəkilir. Nəyi yedi? Nəyi? Konfetləri. Nəyi sualına cavab verən söz tamamlıqdır, ikinci dərəcəli üzvdür. Altından qırıq-qırıq xətt çəkilir. Hansı konfetləri? Qəddandakı konfetləri. Qəddandakı sözü sifətdir və cümlənin təyinidir. İkinci təyindir. Bunun da altından dalğalı xətt çəkilir. Deməli, bu cümlədə mübtədə, xəbər, tamamlıq və iki dənə də təyin işlənibdir. Bu cümlədə isə deyilir. Güclü qar kəndin yollarını bağlamışdı. Nə etmişdi? Bağlamışdı. Bu xəbərdir. Altından iki düz xətt çəkilir. Nə bağlamışdı? Yolları bağlayan nə idi? Qar. Deməli, qar cümlənin mübtədasıdır. Necə qar? Güclü qar. Yəni, zəif qar, lopa qar, güclü qar və s. Bu, qarın əlamətini bildirir. Deməli, bu təyindir. Haranı bağlamışdı? Haranı? Kəndin yollarını. Bu, söz birləşməsi ilə ifadə olunmuş tamamlıqdır. Kəndin yollarını bağlamışdır. Deməli, bu cümlədə mübtada, xəbər, təyin və tamamlıq iştirak edib. Burada deyilir, hamı bugünkü yarışdan danışırdı. Nə edirdi? Danışırdı. Bu xəbərdir. Kim danışırdı? Hamı. Hamı danışırdı. Əvəzliklə ifadə olunubdur. Mübtədamız altından bir düz xətt çəkirik. Nədən danışırdı? Yarışdan, kimdən, nədən? Bu, tamamlığın sualıdır. Deməli, bu, tamamlıqdır, ikinci dərəcəli üzvdür. Hansı yarışdan? Bugünkü yarışdan. Bu, təyindir. Hansı yarışdan? Bugünkü yarışdan. Bu da cümlənin təyinidir. Hansı yarışdan? Bugünkü yarışdan. Deməli, bu cümlədə də mübtədə, xəbər, tamamlıq və təyin iştirak etmişdir. Bu cümləmizdə irəlidə hündür binalar görünürdü. Nə edirdi? Görünürdü. Bu cümlənin xəbəridir. Nə görünürdü? Binalar. Bu mübtədadır. Necə binalar görünürdü? Hündür binalar. Binaların əlamətini bildirir. Bu, təyindir. Harada görünürdü? İrəlidə. Bu, yer zərfliyidir. Yer zərfliyinin altından bir düz, bir dənə də dalğalı xətt çəkilir. Deməli, bu cümləmizdə də bir mübtada, bir xəbər, bir yer zərfliyi, bir dənə də təyin iştirak etmişdir.